Azərbaycan, qayalarda bitən bir çiçək. Azərbaycan, çiçəklərin içində qaya. Mənim könlüm bu torpağı vəsv eyləyərək Azərbaycan dünyasından baxır dünyaya. Azərbaycan, mayası nur, qayası nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Ana yurdun ürəyinə toxuna bilər. Bəli, düz bir il bundan öncə bu günləri Azərbaycan tarixdə görünməyən bir tarix yazdı. Bunun üçün, bu zəfər üçün, qələbə üçün yumruq kimi 44 gündə birləşən xalqımıza, xalqımın, vətənimin rəhbəri Ali Baş Komandana, şərəfli, şanlı ordumuza təşəkkür edirik və sabahki zəfər günü münasibəti ilə xalqımızı ürəkdən təbrik edirik. Biz bu qələbə üçün şəhidlərimizin ruhu qarşısında baş əyirik, şəhid ata-analarına çox sağ ol deyirik. Çünki bu sevincimizin ən çox bizim bu sevincimizə onların payı var. Və elə istəyirəm bu yerdə sözü saza verim. Sevil xanım, buyurun. Resulallah senden medet. Elestiden beli diyen Sübhan'a baş indirer. Mehmet'e tabi olan Kur'an'a baş indirer. Gözü birdi adı min bir vehde hülala şerif. Bilməz pünhana baş endirir. Deyirək belə əhli mömin görə bilməz, aman ey pünhana baş Çətin dönə Musanam, həqiqətdən dərs almışam, təriqətdən söz qanam. Şah-ı Mərdan sayəsində, elm içində ümmanam, dəryaların qaydasıdır, ümmana baş endirəm. Deryaların qaydasıdır, aman ey ümmana baş endirəm. Biçare aşıq ələsgər olma ermənə bələd. Danışanda doğru danış, sözün çıxmasın qələm. Az qazandın, çox qazandın, beş arşın ağdı xələm. Var dövlətə baş endirəyən, əfsanə baş endirəm. Belə var dövlətə baş endirən, aman ey əfsanə baş endirən.
Azərbaycan torpağı ona görə müqəddəsdir ki, bu torpaq şəhidlərin qanı ilə suvarılıb. 44 günlük qələbəni Azərbaycan xalqı qələmlə, kağızla deyil, şəhidlərin qanı ilə yazdı torpağa, ana torpağa, tarixlərin yaddaşına. Azərbaycan torpağında Polad Həşimov kimi neçə-neçə ər oğullar, neçə-neçə mərd, igid oğullar böyüyüb, canını bu vətənə qurban eləyib. Hünərinlə tanıtdın hər yerə bayrağını, qaldırdın Qarabağda göylərə bayrağını, tabutunda gətirdin sən yerə bayrağını. Torpaq boyunu sevdi, dedi igidim Polad. Qoynuma xoş gəlirsən, mənim şəhidim Polad. Sənə yaraşmasa da ölümü seçdin o gün. Bu torpağın uğrunda canına keçdin o gün. Bu vətənə vuruldu, vətəni sevdi könlün. Səmalara yol aldı sən açdığın qol qanad. Yenidən dirilirsən, mənim şəhidim Polad. Bir ana burada sənsiz, gözləri qəm bulağı. Bir ana burada sənsiz istəmir yaşamağı. O bir anan tək sevdin bu vətəni, bayrağı. Hünərinə yaraşdı daşıdığın həmin ad. Söylə ki, əbədisən mənim şəhidim Polad. Südabənin könlündə heç kirməz acılar. Sən tək qardaşa qurban, mənim kimi bacılar. Gülüşün nigarandır, yarımçıq arzun mu var? Bu ellərin fəxridir sənin kimi bir övlad. Vətənin ant yerisən, mənim şəhidim Polad. Vətənin ant yerisən, mənim şəhidim Polad. Vədi bütöv, sözü qəti. Poladdandı dəyanəti, təməli el məhəbbəti, əskərimə heykəl qoyun. Bayrağını baş üstə, əllərini qaş üstə, yurdumun hər daşı üstə, əskərimə heykəl qoyun. Unutmasın bu savaşı, tarixlərin qan yaddaşı, çiynində şəhid qardaşı, əskərimə heykəl qoyun. Dastan yazaq hünərindən, baş endirsin gəlib gedən bu torpağın hər dənindən, əskərimə heykəl qoyun. Elə vurun yaraşığı, günəş olsun sarmaşığı, gözlərində haqq ışığı, əskərimə heykəl qoyun, əskərimə heykəl qoyun. Sözü Əsnay Qarabağlıya verirəm. Əsnay, səni təbrik edirəm Qarabağımızın azad olduğu münasibəti ilə. Çoxdan da səni görmürük. Buyur. Qurban olum vətənimin şəhid olan balasına, məzar üstə layla çalan o ağıbirçə yanasına. Qarabağda gedir savaş, ağlayırsan yavaş-yavaş, məlhəm tapıb qoyaydım kaş ürəyinin yarasına. Daha yoxdur iş və nazı, belə imiş qismət yazı, canın fəda ayel qızı gözlərinin qarasına. Susma danış nə olar sən də, saçlarına düşüb dən də, ağlar gözlə baxdım mən də şəhidimin sonasına. De bunlara necə dözüm, dərtli ana gördü gözüm, Əsnay deyir qurban özüm, baş örtüyü qarasına, şəhid olan balasına, şəhid olan balasına. De, təzdən de, eyb yoxdur. Bir ürəkdə iki cahan, Azərbaycan və Türkiyə. Sizə qurban minlərlə can, Azərbaycan və Türkiyə. İki qardaş görüşdülər, qucaqlaşıb öpüşdülər, eylədilər görünnələr Azərbaycan və Türkiyə. Şad eylədi qohum yadı, Azəri və Türkün adı, toxunulmaz bir dünyadır Azərbaycan və Türkiyə. Haq deyib hayqrandılar, düşmən bağrı yarandılar,
Qoşa gəzib dolandılar Azərbaycan və Türkiyə. Şəhidi var, qazisi var, düşmənləri etdi tarmar. Allah olsun sizlərə yar, Azərbaycan və Türkiyə. Biri sağım, biri solum, zəfər işıq saçan yolum, sizə qurban özüm olum, Azərbaycan və Türkiyə. Sözlərimi duysun hər kəs, hayqırtıma verilsin səs, biri gözdür, biri nəfəs, Azərbaycan və Türkiyə. Qürurlandım bax mən əsnay, Allahımdan verilən pay, gündüz günəş, gecə də ay, Azərbaycan və Türkiyə, Azərbaycan və Türkiyə. Çox sağ ol əsnay, yaşasın Azərbaycan və Türkiyə.
Şəfəq Ələsgərli, buyur. Aşıq oldum qeyrətinə, vətən pərvər millətinə, birliyinə, qüvvətinə aşıq oldum Azərbaycan. Bu üç rəngi bayrağına, yanan nurlu çırağına, ər oğluna, mərd qızına aşıq oldum Azərbaycan. Şəhid olmuş ərənlərə, səngərdəki əskərlərə, 44 günlük zəfərinə aşıq oldum Azərbaycan. Yer altında sərvətinə, dilə düşən şöhrətinə, qovuşduğun qüdrətinə aşıq oldum Azərbaycan. Mən adınla öyünürəm, sinən üstə döyünürəm, qələbənə sevinirəm. Alqış olsun Azərbaycan, alqış olsun Azərbaycan. Onun eşqi ilə zirvə ucalıb, adına mələklər göydə əl çalıb, Tanrı dərgahından od hənir alıb, sönməyən ocaqdır ana ürəyi, ruhunda əbədi məhəbbət yaşar, üzündən, gözündən doğmalıq daşar, könül çiçək açır hər niyyətindən, həyatda öz bala məhəbbətindən, sanma doyacaqdır ana ürəyi. Bax uca Allahın bu qərarına, cənnəti indirib ayaqlarına, hər vaxt duası ilə balalarına, hayan olacaqdır ana ürəyi, hayan olacaqdır ana ürəyi. Mən indi Samux rayonunun Eldar mahalından olan şairimiz Ruslan Eldarlının, Eldar mahalından olan şəhidimiz, həm də Ruslanın qohumudur bu. Xüsusi təyinatlıların baş əskəri noyabrın 8-də Şuşada qəhrəmancasına, şəhidlik zirvəsinə ucalan Pərviz Həsənova həsr etdiyi bir şeiri söyləmək istəyirəm. Ucaldın şəhidlik zirvəsinə sən, İndi hər bir kəsin ürəyindəsən, torpağın qoynuna axan qanınla silinməz bir tarix salnaməsisən. Qorudun vətəni doğma anan tək, ana da vətən də köksündə ürək, düşmənə həddini göstərmək üçün vətənə sənin tək oğullar gərək. Aləmə səs saldı sənin qeyrətin, yağını qorxuya saldı cürətin, Pərvizlə hər zaman fəxr edəcəkdir səni uca tutan məğrur millətin. Ruslan qürurla anır adını, unutmaz Eldarın mərd övladını, məzarın üstündə dalıb xəyala, yazar yarım qalan arzularını, unutmaz Eldarın mərd övladını. Şəhidimizə uca yaradandan rəhmət diləyirik, ruhu qarşısında baş əyirik. Ay daha gözlerimin qarayası yoxdur.
siyaha gözlerimin karaya siyah düğün eller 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 Şeri göylere kalkır namerdin Ay teçeri göylere kalkır namerdin Her yerde müş güldür işler merdin Her yerde müş güldür işler merdin Arsızlıktan ey başka çaresi yoktur Arsızlıktan ey başka çaresi yoktur ay labalama ay labalama ay Fitne işletti kurdu çeleğin Min fitne işletti kurdu çeleğin Estirdi üstüme acı yükleyin Estirdi üstüme acı yükleyin Ezelden bilirdim zalim feleği Ezelden bilirdim zalim feleği Biçare beyeh menden arayası yoktu Biçare beyeh menden arayası yoktu de Yerdin alamay değerdin alamay değerdin alım Biçare beyeh menden arayası yoktu Azatlığın mübarek Gözün aydın Azerbaycan Azatlığın mübarekdir Qarabağın şən qucağı başdan başa Gül çiçəkdir Müzəffər dişanlı ordu, ərənlərin vüqarısan. Bütövləşib bir can olduq, qəhrəmanlar diyarısan. Tarix yazdı bu dünyaya, şəhidlərin al qanınla. İşıq saçdı bu dünyaya, igidliyin nişanından. Məhəbbətin şöylə saçır, qucağında Sökülür dam, azadlığım vüsat alır igidlərin amalından. Vətən işqi müqəddəsdir. Yaşa, yaşa Azərbaycan. Bayrağımız zirvələrdə dalğalansın hər bir zaman. Bayrağımız zirvələrdə dalğalansın hər bir zaman. Vətəni ürəkdən sevən insanlar.
həyatın mənası Qarabağdadır. Meydanda yarışır cəsur aslanlar, aslanlar yuvası Qarabağdadır. Cıdır düşündədir ərən igidlər, qanıyla daşları hörən igidlər. İşıqlı sabahı görən igidlər, haqqın haq dünyası Qarabağdadır. Oyansın kədərdən Laçın qayası, poladla bərkiyib onun mayası, Vaqifin nur saçan eşqi zəkası, şeiriyyat dəryası Qarabağdadır. Müdrik babaların duzu, çürəyi, zəhmətkeş xalqımın böyük ürəyi, türk soylu nəslimin nəvə bələyi, onların obası Qarabağdadır. Mahal qızı eşklə yandır çırağı, ucalıb zirvəyə zəfər bayrağı, candan da əzizdi vətən torpağı, İgidlər qalası Qarabağdadır, İgidlər qalası Qarabağdadır. Çox sağ ol Elmira Mahal qızı, təşəkkür edirik sənə. İndi isə Qənirə Bərdəli, söz sənindir. Bu şanlı qələbəni şəhidlər bəxş etdilər. Bu vətənə, bu elə, sərt savaş zamanında, qeyrət hissi qanında, döyüşən igidlərin gözləri od içində, sinəsi güllə-güllə, yol keçdilər şərəflə. Bu vətən igidləri göstərdi dağ hünəri, qanları ilə iz saldı hər qayaya, hər daşa, Qarabağda, hər yanda, Şəhidlik nişanəsi həkk oldu başdan başa. Düşmənə qan udduran, öz vətəni uğrunda can verib şəhid olan, dastana dönmüş ömrü Qarabağda Xudayar, könlümüzü dağlayan bir təsniflə oxuyar. Qarabağ bizim deyib dünyaya bir səs salar. Bu şəhid övladların bahar gülləri kimi Şeyh qohulu torpaqda çiçək açan ruhu var. Məhv etdilər xaini, əydilər, alçaltdılar. Düşmən gözü önündə Qarabağda üç rəngli al bayraq ucaltdılar. Siz ey məğrur igidlər, əməli nur igidlər, sizin mərdliyinizlə bütövcə türk dünyası qürur duyur igidlər. Siz hər zaman varsınız, Əbədi yaşarsınız, xalq üçün, vətən üçün bir arxa dayaqsınız, haqqın huzurundasınız, Tanrı aləmindəsiniz. Açılan hər yeni gün dan üzlü səhərsin. Xalqın inamıdır bizi sevdirən, sevdirən Mustafa Kamalı ata Türkiyədən, Türkiyədən Xalqın inamıdır bizi sevdirən, sevdirən Mustafa Kamalı ata Türkiyədən, Türkiyədən Nəsihət almışam dədə Heydərdən Ayrı tutmaq olmaz ürəyi candan Ürək Türkiyədir can Azərbaycan Ayrı tutmaq olmaz ürəyi candan Ürək Türkiyədir can Azərbaycan Manisa, Trabzon, Sivas, Adana, Adana Gözəllik bəxş edir sanki cahana, cahana
Manisa, Trabzon, Sivas, Adana, Adana. Gözəllik bəxş edir sanki cahana, cahana. Min nəğmə qoşublar Azərbaycana. Cənnət Qarabağa can doşluyam can. Ürək Türkiyədir can Azərbaycan. Cənnət Qarabağa can doşluyam can. Ürək Türkiyədir can Azərbaycan. Mavi Xəzərəm, gah qara dəniz. Dili də əzizdir, dini də əziz. Gah Mavi Xəzərəm, gah qara dəniz. İki devlet olub bir milletimiz. Hər yerdə bayrağı qoşa dayanan. Ürək Türkiyədir, can Azərbaycan. Hər yerdə bayrağı qoşa dayanan. Ürək Türkiyədir can Azərbaycan. Nəmə qanatlandı gör neçə eldən. Sevdalı könüldən nəğməli dildən. Nəğmə qanatlandı gör neçə eldən. Sevdalı könüldən, nəğməli dildən. Şair Fərzdalıdan, aşıq sevildən. Vətən məhəbbəti olsa imtihan. Ürək Türkiyədir can Azərbaycan. Vətən məhəbbəti olsa imtihan. Ürək Türkiyədir can Azərbaycan. Ürək Türkiyədir can Azərbaycan. Türkiyədir can Azərbaycan. Bildiyiniz kimi hər dəfə bizim sıralarımıza yeni üzvümüz qoşulur. Yeni yaradıcı xanımlar dəvət edirik. Bugün də bizim sıralarımıza ilk qədəmini qoyan Gəncə şəhərindən gəlmiş Mələk İsmail buyursun. Mən də şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Qazilərimizə Allahdan can sağlığı, ömür arz edirəm. Bugün zəfər günü münasibəti ilə hər kəsi təbrik edirəm. Halal olsun. Vətənimin keşiyində, ana yurdun beşiyində, damarında, iliyində duranlara halal olsun. İnildəyən, nərildəyən, düşmənlərin qəddin əyən, Türk oğluyam, Türkəm deyən oğlanlara halal olsun. Yaşadıq çətin anları, gözlə gördük olanları, Polat kimi oğlanları doğanlara halal olsun. Tarixə düşüb izimiz, qatlanarmı heç dizimiz, nə çoxdur mübarizimiz, bax onlara halal olsun. Yaş ələnir gözümüzdən, ocağımız közümüzdən, dərdimizi özümüzdən soranlara halal olsun. Yaxınlaşdı zəfər anı, mələyin çoxdur gümanı, dağıdıb çəni dumanı vuranlara halal olsun. Ay vətən oğlu, ay vətən oğlu.
sənin boynunda qor vətənin ay ay vətən oğlu ay vətən oğlu ay vətən oğlu sən vətən oğlu Qardaşa dərdin alım sazınla belə oğuzu səslə Eşidici dolu Adımla şəstlən, adımla şəstlən, ay adımla şəstlən İçindən dərdin alıma, dərdin alım düşmənə kin nifrət bəslə Qor vətənin ay Ay vətən oğlu, ay vətən oğlu, ay vətən oğlu Namusum, gayretim Ey səltənətim, ey səltənətim, ey səltənətim Minayəyə mayəllər, ayəllər, ayəllər Sizsiz yoxdur qiyməti Qor vətənin ay, ay vətən oğlu, ay vətən oğlu, ay vətən oğlu, gəl vətən oğlu. Onu da qeyd edim ki, əziz tamaşaçılar, Sara xanımın bu yaxınlarda Qazilər adlı kitabı işıq üzü görüb, Sara xanım, bu münasibətlə təbrik eləyirəm səni. İsti ocaq başında sən, öz-özünə deyinib hərdən deyirsən üşüdüm ana. Bir qədər sakit, bir qədər maraqla baxıram sənə. Bəs o dağlar qoynunda, səngərdə, qar boran içində keşik çəkən neynəsin? Çadırda nəm torpaq üstə, yatan körpə bir uşaq. Soyuqda, yağış altda torpaq əkən neynəsin? İgid oğul bil qorxmaz. Nə şaxtadan, nə buzdan. Çəkinməz heç bir zaman. Nə doludan, ayazdan. Sən bir zabit oğlusan. Sən Azər qalası. Sən mənim övladımsan, sən Koroğlu qalası. Külək əssə hər hardan, əyilmədən, sınmadan, mərdliklə durmalısan. Əlinə silah alıb, vətənini hünərlə, namusla qorumalısan. Ay polkovnik balası, göyçəni unutmayıb, sarı nərin qoca dağın zirvəsinə qalxmalısan. Külək nədir, qar yeməli, buz yeməli, dizin-dizin sürünməli, mərdlik yolu keçməlisən, sən bu yolu seçməlisən, sən bu yolu seçməlisən, sən bu yolu seçməlisən. Çəkildi başından qara bulutlar, bağlandı qızıldan beli şuşanın, damla şəhid qanı yerdə qalmadı,
müzəffər ordumuz məğlub olmadı. Tayızda sozalan güllər solmadı. Əbədi açıldı gülüşanım. Bülbül nəğməsinə ruhlar oyandı. Vətən səmasının üstə dayandı. Bura cənnət məkan Azərbaycandı. Nə gözəl gəlibdi Lüşşanım. Səni də mən oğlum qoydum anı da. Seygahı mən oğlum tarkamanı da. Sarayan gözlədim bu zamanı da. Daradı telimi Lüşşanım. Qayıdır, qayıdır qoynuna Lüşşanım. Qayıdır qoynuna Lüşşanım. Ey analar, ey bacılar, ey atalar, ey oğullar, ey qardaşlar. Şəhidlərin alqanı ilə qızarmışdı dünən yollar. Onlar vətən qeyrətini qorudular. Tarix boyu biz onları cərgəmizdə görməliyik. Çiçəklənən, gözəlləşən ölkəmizdə görməliyik. Ey nəsillər, ötüşdükcə aylar, illər, cəsarətlə ölümlərin gözlərinə baxanları xatırlayın. Cəllatların başı üstə şimşək kimi çaxanları xatırlayın. Oğlan qızı, qız oğlanı bəyənəndə, məhəbbətlə ürəkləri döyünəndə, qızın qızıl barmağına qızıl üzük taxılanda, ipək paltar cehizinə baxılanda, qarışanda bir-birinə kamançanın tarın səsi, xoş nəğməyə çevriləndə yarın səsi. Bu çağlar üçün candan keçən şəhidləri xatırlayın, qandan keçən şəhidləri xatırlayın. Zirvəyəm deyəni düzə gətirdi, döşünə döyəni dizə gətirdi, qələbə bayrağım bizə gətirdi. Müzəffər ordumuz, qalib ordumuz. Qorudu yurdunu səltənətini, göstərdi yağıya öz hikmətini, qazandı ellərin məhəbbətini. Müzəffər ordumuz, qalib ordumuz. Gülliyə ocağı piri qaytardı, ölmüş arzuları diri qaytardı, ləli, cəvahiri, dürü qaytardı. Müzəffər ordumuz, qalib ordumuz. 30 ildə unutmadıq. Biz səni bir an Qarabağ, qəlbimiz qan ağlayırdı sənin üçün hər an Qarabağ. Qan içənlər dağ çəkdilər sinənə yaman Qarabağ. Səndən ayrı dünya bizə olmuşdu zindan Qarabağ. İllər idi taftaq altda inləyirdin can Qarabağ. Namərdlər viran etmişdi görün necə cənnətimi. Bağrımız şan-şan olurdu. Çəkənmirdik möhnətini. Qarı düşmən talan etdi illərdir ki sərvətini. Biz ümidlə gözləyirdik yaradanın qüdrətini. Bilirdik ki alacağıq bir gün qana qan Qarabağ. Günəş olub parladılar hər açılan danları ilə. Vətənimə sipər oldu hər biri öz canları ilə. 44 gündə tarix yazdı şəhidlər al qanları ilə. Ürəklərdə yuva qurdu şöhrətləri, şanları ilə. Onların adı dillərdə olubdu dastan. Qarabağ, deyirlər dillərdə əzbər, Azərbaycansan Qarabağ. Deyirlər dillərdə əzbər, Azərbaycansan Qarabağ. Azərbaycansan Qarabağ. Bax beləcə qələbə soraqlı, biraz ağrılı, biraz niskilli. Verilişimizin də sonuna yaxınlaşdıq. Bir daha sabahki zəfər günü münasibəti ilə xalqımızı ürəkdən təbrik edirik. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Sağ olun, sağlıqla qalın.
yanımda.